Fövqəliyyə şikayət eləmişik. Onlar Zirai kimiyyətinə şikayət eləmişik. Heç kim baxmır. Bina atçılıq massivinin bir qrup sakini Azərqaz İstehsalat Birliyinin önündə etiraz aksiyası keçirib. Onlar bildirirlər ki, yaşadıqları ərazidən qaz xəttinin keçməsinə baxmayaraq, evləri qazla təmin edilmir. Bütün kommunikasiya xətlərindən məhrum edilən sakinlər müraciət etdikləri bütün instansiyalardan onları qane edəcək cavab ala bilmirlər. Atçılıq binə torpaq alıb ev tikmişəm. Yəni 3 ildir, 4 ildir problemlə üzləşirəm. Bizim qazımız, suyumuz, ışığımız, heç bir şey yoxdur. Yəni, yaşayış yoxdur. Demək olar ki, yoxdur vəziyyətlə. Buna niyə baxmırsınız? Bütün atçılığın cəmaat hamısı yığılışıb gəlib bura Adəsturun qabanda şikayət edir ki, bizim qazı versinlər. Su, qaz, ışıq, xahiş edilə buna baxsınlar. Fövqəliyyə şikayət eləmişik. Onlar Zirai kimiyyətinə şikayət eləmişik. Heç kim baxmır. Yəni, promoy prezident aparatına gedib şikayət edəcəm. Buna yəni, baxılsın. Deyirlər ki, qaz durbası keçir, deyir, bu gedir neft şirkətinə, nə biləm, hara, laks edir, özü də bizim başımızın üstündən keçir. Buna baxan yox. Deyir, bu gün gələk, son olacaq, 3 ildir deyirlər, hələ gəlir çıxın. Bu, Fövqala, onlar, Zira hakimiyyəti, Azərsu, deyir gəlib baxacaq, gəlib baxacaq. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.